15 sentyabr Birlik Günü münasebetiyle en təsir işçilerini, tələbələri, şagirdləri, xüsusən birinci sinif şagirdlərini ürəkdən təbrik edirəm. Onlara bol-bol təsir, uğur arzulayıram. Bilik ağlın aynasıdır. Bilik başa taat, dövlət boyuna boyunduruqdur. Biliyin kökü acı, meyvəsi şirindir. Cahillikdən qurtarmaq üçün mütləq ilmə yönəlmək lazımdır. Daşqaş əvəzinə özünə bilik yıxsan, daha çox qazanarsan. Ən qiymətli daşı savıb itirə bilərsən. Ən sadə bilik isə səndən heç kim ola bilməz. Elm öyrənməyi ar bilən hər kəs dünyada mərifət qazana bilməz. Qursuz göz kimidir elmsiz ürək, nadan insanlıqdan uzaqdır gerçək. Qüvvət elmdədir başqaca heç kəs, heç kəsə üstünlük eyyə bilməz. Hər uca zirvədən bilin ki, fəqət alimin rütbəsi ucadır əlbət. Bilik xoş gündə bəzəkdir, yaman gündə təskinlik. Bir ölkənin gələcəyi, o ölkə insanlarının görəcəyi təhsilə bağlıdır.